mesafe al görünür. İster müdafede, ister hücum hattinde ve gol! Tural Bayramo ve Sabahçar. 8. dakika. Genç futbolcu Bakıda keçirilen oyunda da əla imkanı var idi fərqlənmək üçün. Bu dəfə fürsəti qaçırmadı. Zubirin ötürməsindən sonra topu qapıdan keçirir. Bir daha baxırıq təkrara. Müdafiədən yenə hücuma qoşuldu. Və uzaq küncü dəqiq nişan alır. İlk təhlükəli vəziyyəti qolla yekunlaşdırır Qarabağ.